O əsgərlikdə idi. Əsgərlikdən gəldikdən sonra bir müddət mülkdə olduqdan sonra vətənini sevdiyindən qayıtmaq qərarına gəldi. Əvvəlcə Maxe kimi getdi, sonra kurslar oxuyaraq Cizir kimi getdi və ondan sonra xüsusi təyinatlıya, komandoya getdi və uğurlu nəticələri oldu. 44 günlük müharibədə iştirak etdi və mən həmişə fəxr eləmişəm və yenə də fəxr edirəm ki, mənim qardaşım bu ən yüksək zirvəyə ucaldı və mənim qardaşım olduğu üçün fəxr edirəm. Vətən sağ olsun. Həmişə birinci ailəsini fikirləşməkdir. Heç vaxt özünü fikirləşmirdi. Həmişə ailəsini deyirdi, qardaşlarım deyirdi, anam deyirdi, bacılarım deyirdi.